5 günlük dünyadır, 5 manat pula görə insanlar öz neçə illik münasibətini ayaq altına qoymamalıdır. Çörək, duz çörək kəsdisə bir insan biri ilə hörmət eləməlidir axıra qədər. Qorumalıdır o münasibət. Duz çörəyin dəyəri olmalıdır adamlar arasında. 5 manat pul söhbəti gələndən sonra hər şey pozulursa, bu çox böyük zəiflikdir insanlar üçün. Çalışın ürək sındırmayın, çalışın haqq götürməyin boynunuza. Cəmaatla ehtiyatlı olun. Hörmət eləyin, məhəbbət göstərin. Neçə il yaşayacağıq dünyada ki, hələ bir-birimizin ürəyini sındıraq? Nəyə görə dəyərmi? Nəyəsə görə bir-birinin qəlbini sındırasan, ürəyini sındırasan. Ürək sındırmayın, qəlbi qırmayın. İnsanlara mərhəmət göstərin. Qaşqabaqlı olmayın. Xoş sözlə, bir dənə gülər üzlə o qədər qəmlər dağılır. Mən indi özümü bura tərif üçün demirəm, mən özüm özümü yaxşı tanıyıram. Amma bunu keçmişdə də demişəm, bir nəfər mənə yazmışdı ki, bir dəfə